şey məktəbdə izah olunmalıdır. Ona qarşı müəllim olmalıdır. Müəllim olmalıdır ki, bu dili öyrətməlidir. Çalmazsan oy bilməlidir. İnsan öz sözünü öz eləməlidir və dəstkində keçirmək qədər də vacib deyilməyəcək. Bizdə belədir ki, təhsillə dini ayrılır da, təhsil dinə aid deyil. Keçirsə ola da bilər, olmaya da bilər, indi baxar. Mən də keçirsə yaxşı olur. Yeni məktəblə bizim tam orta ixtisas məktəbləri tam fərqli olmalıdır. Yox, fən olaraq düşünmürəm. Amma mütləq tanışlıq olmalıdır, mütləq uşaqları ona öyrətməlidirlər. Я думаю, что для этого должна отдельная школа. Кто хочет, тот и должен получать это образование. Не подряд для всех. Olmalıdır, əlbəttə. Yəni, uşaqlar əxlaqı bilməlidir, dini bilməlidir, nə olar, nə olmaz, əxlaq çərçivəsində hərəkət etməlidir. İndi bilirsiniz, orta məktəblərdə həddindən artıq narkomaniya da var, qızlar arasında, oğlanlar arasında. Yəni, bu kimi halların qarşısını almaq üçün daha başqa şeylər də var, indi mən onları çəkmək istəmirəm. Yəni, bu reallıqdır. Ona görə də belə halların qarşısını almaq üçün, ona görə də əlbəttə, dini təhsil vacibdir. Nə məktəblərdə, nə universitetlərdə, nə akademiyalarda heç vaxt dini təlim keçirilməsin. Heç vaxt. Bu düzgün yol deyil, açıqı deyil. Kimsə dinlə məşğul olursa, var məscidləri var, nə bilim, pirləri var, nə bilim, nələri var. Gedib orada dərsləri keçirilir. Onsuz da lazımı, nə lazımdır valideynlər evdə öyrənir müsəlman ölkəsidir, müsəlman ailəsidir. Məncə məktəbdə buna ehtiyac yoxdur. Siz namaz qılırsınızmı, Quran oxuyursunuzmu? Qurandan xəbərim var, oxuyuram ara-sıra, amma namaz qılmıram. Mən çox çətinliklər çəkdim, Allaha da, Peyğəmbərə də, imama da müraciət elədim, heç biri mənə kömək eləmədi. Ona görə də onların hamısından qəti olaraq imtina etmişəm. Çünki Allah süni vəzənlə yaradılıb, insanların beynində inikasdır, onu alladır. Öz xalqı yolundan çəkindirir, öz adalıqları uğrunda mübarizə aparmağa imkan vermir. Və o dünyaya etiqad bəslər, yəni o dünyada güya yaşayacam, o dünyada yoxdur. Bəli, bəli, orucda tuturam, namazda qılıram. Özüm də Axşurun Ərəb uşağı kəndindənəm. Cəllov Ramın Nusrat oğlu. Allah canınızı sağlasın. Mən əsr müsəlmanı müsəlman. Əlhəmdülə Rabbil aləmin, Ər-Rəhman, Rəhim, Malik-i Yövmətin.